عليكم السلام ورحمة الله وبركاته. يعني qardaşlar verdi ki, Quranda qəbir əzabı buna dəlil varmı? Əlbəttə var. Qəbir əzabı buna Quranda dəlillər var. Və bunu inkar etmək əlbəttə təhlükəli məsələdir. Və dəlillərdən birincisi Allah Subhanahu taala buyurur ki: "Vəlau tara iz yetevaffellezine keferul melaikatu yadribuna vucuhahum ve edbarahum ve zuqu azabel hariq." Allah Subhanahu taala buyurur ki: "Kaş ki sən mələklərin kafirlərin canını aldığı zaman onların arxalarına və üzlərinə vurduqlarını görərdin. Və onlara nə deyəcəklər? Və zuqu azabel hariq. Və siz yandırıcı və yaxud da ki, ağrıdıcı əzabı dadın." Və alimlər buyurlar ki, bu bərzaxdadır, bu qəbirdədir. Yəni, hansı ki, onlara ağrıdıcı əzabın olması, bu cəhənnəmdən əvvəl bərzaxdadır. Və həmçinin dəlillərdən Allah subhanahu taala Firon və onun əhli əyanı barəsində buyurur ki, "Ən-nəru yu'raduna 'aleyha ğuduwan və 'ashiyya." Ən-nəru yu'raduna 'aleyha ğuduwan və 'ashiyya. Firon və onun əhli əyanını səhər və axşam od yandıracaq. Səhər və axşam onları od yandıracaq. Və yəvmə təqumu səətu ədxilu ələ firavunə əşəddəl əzəb. Və Allah subhanət hala sonra nə deyir? Və qiyamət günü gəldiyi zamanda Fironu və onun əhli əyanını cəhənnəmə daxil edin. Cəhənnəmə daxil edin, deyəcək Allah subhanət hala. Bax, yəni əvvəlkisini, deməli, ayırdı Allah təala. Əvvəlkisində nə dedi? "Ən-nəru yu'radun 'aleyha ğuduwan və 'ashiyya." Onlara səhərdən axşama qədər od yandıracaq. "Və yawma taqumu s-sa'a." Və qiyamət günü olduğu zamanda, deməli, nədir? Əvvəlkisi yanması, hansı ki, əvvəlkisi odunu yandırması hardadır? Qəbirdədir. Və həmçinin digər dəlillər var və bu qəbir əzabına iman gətirmək Əhl-i sünnənin etiqadıdır və insan buna müxalif olmalı deyil. Vacibdir ki, yəni buna insan iman gətirsin qəbirdə olan nemətə və qəbirdə olan əzaba və qəbrin fitnəsinə, yəni qəbirdə olan suala, mələklərin sualına, aydındır. Və həmçinin Peyğəmbər s.ə.v-in mutavatir dərəcəsinə çatan hədisləri də var. Barakallahu fik.